Xırdalan şəhərinin mərkəzində, texnikuma yaxın bir ərazidə sizlərə 3 otağa düzəlmə bina evi təqdim eləyirəm. Təqdimat elədim sizlərə zal studiya deyilən ərazidən. Tam təmirlidir. Qaz, su, işıq daimidir. Hazır al köç yaşa, heç bir xərc tələb etmədin. Baxın, belə bir kifayət qədər geniş ölçüyə malik olan qonaq otağımız, həm də mətbəximiz var. Həm də eyvana çıxışdır. Kombi stili sistemidir, tam təmirlidir. Yəni alıb gün səhər rahatlıqla köçüb yaşaya bilərsiniz. Baxın. Görürsüz, səliqəli belə bir gözəl mətbəximiz yığılıb. İdeal bir ərazidədir. Məktəb tam yanında, ticarət obyektləri tam yanındadır. Yəni bir qəpik xərcləmədən də alıb rahatlıqla köçüb yaşaya bilərsiniz. Evdə müəyyən əşyalar qalacaq. Əşyalar əmlak sahibi ilə danışılacaq. Bütün elektronika amma çıxacaq dəyərli dostlar. Gördünüz, biraz zal studiya deyilən ərazidir. Yer hissəsi qranit olan hissələr isti poldur. Ümumi sanuzel daxil olmaqla. Çöl əsas giriş qapı hissəmizdir. Əsas qapıdan daxil olarkən bizi belə bir geniş ölçüsü olan zal studiya qarşılayır. Ümumi sanitar qovşağımızdır. Tam təmirlidir dəyərli dostlar. Ümumi sanuzel. Burada böyük yataq otağımızdır. İdeal təmirlidir. Hazır köç yaşa mənzildir. Səliqəli bina evi. Qiymətə baxın dəyərli dostlar. Qiymət həqiqətən superdir. 3 otaqlı bina evi 64.000 manata. Bugünkü gündə bazarda bu qiymətə qazlı binada yoxdur. Görürsünüz dəyərli dostlar. Hazır alıb rahatlıqla köçüb yaşaya biləcəyiniz səliqəli bir bina evi sizə təqdim edirik. Kanala abunə olun. Yeni evləriniz varsa satışda bizimlə əlaqə saxlayın. Keçək uşaq otağı təqdim edeyim sizə. Bura sonuncu, üçüncü otağımızdır. Qiyməti sizlərə təqdim elədim. Qiymət 64.000 manatdır. Bazar qiymətindən çox ucuz bir nəzərdə tutulub. Mənzilimiz ümumilikdə 69 kvadrat metrdən ibarətdir. 64.000 manata satışa çıxıb. 70% əşyaları qalacaq evin içərisində. Böyük yataq otağımız məsəl üçün qalır yerində. Görürsünüz dəyərli dostlar, bura uşaq otağıdır. Sırf uşaq otağına görə dekor olunub. Dəyərli izləyicilər, vaxtınızı bizə ayırıb izlədiyiniz üçün təşəkkür edirəm. Allah alanın da, satanın da xeyrini versin. Təşəkkürlər.